Düz bir ildən sonra bələdiyyə seçkiləridir. Bakı Avropa Şurası ərazisində xalqın səsini qazanmış başçısı olmayan sonuncu paytaxt kimi qalır. İstərdik gələn ilin dekabrında bütün bakılılar özləri özlərinə şəhər rəhbəri seçsinlər. Amma seçkili mer haqqında qanun üçün imza toplamağımızın səbəbi sadəcə Avropa Şurasının idarə etmə standartı deyil. Biz deyən dəyişiklik edilərsə, ən qısa zamanda korrupsiyanın aradan qalxması nəticəsində kommunal xidmətlərin qiyməti aşağı düşəcək, bir sıra mənasız bələdiyyə vergiləri də ləğv ediləcəkdir. Seçilmiş mer prezidentin deyil, şəhər sakinlərinin rəğbətini qazanmağa çalışacaq. İndiki hakimiyyət bələdiyyə islahatına məhz buna görə getmir. Respublikaçı alternativ olaraq şəhər, rayon və kəndlərdə idarə etmənin təyin olunan icra başçılarına deyil, xalq tərəfindən seçilmiş bələdiyyələrə verilməsinin tərəfdarıyıq. İmza kampaniyamıza dəstək olun.